Abşeron rayonu Hökmələ qəsəbəsində. Bax, vəziyyət bu yerdədir. Bax, şotçikim var. Suyumuz gəlmir. Biz də suya 35 manatdan pul verib kamadla aldıq. Bax. Kanalımıza Abşeron rayon Hökmeli qəsəbə sakini Alastan Fəradov müraciət edərək bildirir ki, su sayacaqları olmasına baxmayaraq 2 aydır ki onlar su maşınları ilə içməli su alırlar. Əlavə edir ki, aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə görməyib. Şikayətçi kanalımız vasitəsilə yenidən aidiyyatı qurumlara müraciət edərək məsələnin diqqətə alınmasını xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Abşeron rayon Hökmeli qəsəbəsində. Bax, vəziyyət bu yerdədir. Bax, şotçikim var. Suyumuz gəlmir. Biz də suya 35 manatdan pul verib kamadla aldıq. Bax. Kamadla. Şotçik olmağına baxmayaraq biz 2 aydır su götürə bilmirik. Vermirlər, bizə suyu vermirlər. Biz kamadla aldıq ancaq. Ki bəlkə bir ay, 2 ay özümüz lokaliyyətdə, yəni bağ-bağçıya, yemək, içməyə hamısı bundan istifadə olur. Bu mənim baseynimdə boşdur. Aidiyyəti qurumlar, yəni Abşeron rayon su kanal idarəsinə dəfələrlə zəng eləyib başa salmaqla, yəni xəbərdarlıq eləməklə, şikayət eləməyə baxmayaraq bizə su vermir. Bax, budur vəziyyətimiz. Bilmirəm kimə müraciət eləyib, bilmirik. Kanal 10 olaraq məsələyə aydınlıq gətirmək üçün Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin katibi Anar Cəbrayıllı ilə əlaqə saxladıq. Deməli, həmin ərazi ilə bağlı bizim əməkdaşlar araşdırma apardılar. Deməli, vəziyyət belə vardı. Həmin ərazidə fərdi su xətləri çəkilib, mərkəzləşdirilmiş su təsisat sistemləri mövcud deyil. İnsanlar özləri bir-birindən su çəkməklə tələbatlarını ödəyirlər və həmin o müraciət olunan ünvanda Hökmələ qəsəbəsinin ən ucqar nöqtələridir. Qrafik əsasında həmin ərazilərə içməli suyun verilməsi təmin olunur. Sadəcə yay aylarında suya tələbatın kəskin artdığından, insanlar içməli sudan daha çox su var olan məqsədlərlə istifadə elədiyindən xəttin ucqarlarında, son nöqtələrində yerləşən bəzi abonentlərin su təchizatında pozulmalar baş verir. Yəni, bəzilərində su az gəlir, bəzilərində təzyiq olmur, bir qismində isə ümumiyyətlə suyun verilişində müəyyən uzun müddətli fasilələr yayılır. Bununla bağlı Abşeron rayon su kanal idarəsində tapşırıq verilib, həmin ərazidə araşdırmalar aparılacaq, xəttlər bir daha təftiş olunacaq və abonentlərin hamısının su alması üçün müvafiq tədbirlər görüləcək.